Şuşağın Olimpiya kompleksində pentaksılat üzrə beynəlxalq turnir başa çatıb. Xocalı soyqırımının 26-cı il dövümünə həsr olunan yarışda Azərbaycanla yanaşı Ukrayna, İran, Nigeriya və Kamerundan gələn döyüşçülər də qüvvələrini sınayıblar. Mükafatlara iddiaların sayı isə 320 nəfər olub. Onlardan da 200-ü ölkəmizin adından yarışıb. İdmançılar bütün yaş qruplarında qalibi müəyyənləşdiriblər. Nəticələrə gəlincə, Rəsul Hümbətli, Babək Firudinli, Ziya Mirzəyev, Emil Əliyev və Hikmət İbrahimov öz çəkilərində qızıl medalla layiq görülüblər. Biz artıq seçimimizi eləmişik. Ola bilsin ki, yeni bir yaxşı idmançımız olar. Onun üstündə də işləyəcəyik və onun gələcəkdə yığma komandası alınması. Və hətta burdan yaxşı nəticə göstərən idmançılarımız mart ayında yarış keçirəcəyik. Dədə Şəmşirin xatirəsində yarış keçirəcəyik. Bir yarışda da yüksək nəticə göstərərsə, təbii ki, o idmançımız da dünya çempionatına getmək şansı əldə edəcək. Mən Azərbaycanın idmançılarında çox şücaətli qəlblər gördüm. Çox şücadılar və maşallah teknikdən də yaxşıdılar. İnşallah bu cür getsə ayəndə də eləyə bilərlər dünyanın böyük qüllələrini fəth eləyərlər. Qeyd edək ki, gənclərin dünya çempionatı aprelin 20-29 aralığında Taylandda keçiriləcək.